Avqustun 26-sı günorta saatlarında Goranboy rayonu ərazisində baş vermiş avtoqəza nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Vahid Mahiroğlu Ərəblinskinin həlak olması ilə bağlı məlumatı təsdiq edirik. Müdafiə Nazirliyindən verilən məlumata görə faktla bağlı hazırda araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verərək səbir diləyir. Allah rəhmət eləsin.